Ayın 23-də ölkənin vətəndaş cəmiyyəti institutları təmsilçiləri Reparçıların Azadlıq və Təhlükəsizlik İnstitutunun media mərkəzində Azərbaycanın Avropa Birliyinə inteqrasiyasının zəruriliyi haqqında bəyannamənin təqdimat mərasimini keçiriblər. Tədbirdə Avropa Birliyi ilə Ukrayna, Moldova və Gürcüstan arasında əməkdaşlığa dair iyunun 27-sində assosiativ saziş imzalayacağı, belə bir təklifin Azərbaycana da edildiyi xatırladılıb. Avropa Birliyinin yaxın günlərdə rəhbərliyinin Bakıya səfəri zamanı mətbuat üçün xüsusi açıqlamada bildirildi ki, deməli, adekvat saziş, yəni Ukraynaya, Moldaviya və Gürcüstana olunan təkliflər eyni zamanda Azərbaycana da olubdur. Qeyd olunub ki, rəsmi Bakı ölkə qarşısında müxtəlif çətinlikləri bəhanə gətirərək bu sazişi imzalamaqdan boyun qaçırır. Son vaxtlar ölkədə həm Qərb, həm Rusiya rəsmiləri və həm də beynəlxalq qurumların rəhbərlərinin səfərləri intensivləşib. Vətəndaş cəmiyyəti təmsilçilərinin fikrincə, bütün bu səfərlər Azərbaycanın hansı seçim edəcəyi ilə bağlıdır. O da vurğulanıb ki, 1918-ci ildə qurulan Azərbaycan Cümhuriyyətini 1920-ci ildə Versal Ali Şurası tanıyıb və bununla da hələ 20-ci əsrin əvvəlində Azərbaycan sivil dünyaya inteqrasiyaya başlayıb. 1991-ci ildə təkrar müstəqilliyi qazandıqdan sonra ölkəmiz bu ənənəni davam etdirib və ATƏT, Avropa Şurasına üzv olub. Azərbaycan müstəqilliyinin ilk günlərində qərbyönlü siyasət yürütsə də, son 10 ildə bu siyasətdə ciddi negativ dəyişikliklər baş verir. İddia olunur ki, bu məsələdə beynəlxalq təşkilatların özlərinin də nöqsanları var. Milli Şura sədri Cəmil Həsənlinin sözlərinə görə, Avropa Şurası Azərbaycanı öz qaydalarına uyğunlaşdırmaq əvəzinə, özü Azərbaycanın qaydalarına uyğunlaşdı və bu hətta o qədər açıq şəkildə həyata keçirildi ki, Avropa Şurasının rəhbəri sonunda bu siyasi etirafı etdi. Tədbirdə rəsmi Bakının Avropa Birliyi ilə strateji əməkdaşlıq sazişi imzalaması digər natiqlər tərəfindən ciddi tənqid edildi. Qeyd olundu ki, Avropa Birliyi ilə strateji saziş imzalanması nəticəsində ölkədə saxta seçkilərin keçirilməsi, inhisarçılıq, insan haqlarının pozulması kimi neqativ hallar aradan qalxacaq. Bəyannamə 82 nəfər tərəfindən imzalansa da, vətəndaş cəmiyyəti təmsilçiləri sənədin arxasında xalq çoxluğunun dayandığını iddia edirlər. Onların fikrincə, bəyannamədə qeyd edilən baxışlardan aydın olur ki, ölkədə heç də hamı iqtidar kimi düşünmür və alternativ düşüncə də mövcuddur. Azərbaycan Avropa Birliyi ilə Moskvanın Avrasiya İqtisadi İttifaqı layihəsi arasında seçim etməlidir. Tədbir iştirakçıları hesab edirlər ki, Azərbaycan Avrasiya İqtisadi İttifaqı üzvü olduğu təqdirdə ölkə müsbət heç nə verməyəcək. Avropa Azərbaycanın ərazi bütövlüyünü ölkədə demokratik prinsipləri dəstəklədiyi üçün strateji əməkdaşlıq sazişi ilə yanaşı rəsmi Bakı ilə assosiativ saziş də imzalanmalıdır. Natiqlərin qənaətinə görə strateji əməkdaşlıq sazişi assosiativ sazişi əvəz edə bilməz. Eyni zamanda rəsmi Bakıya Avropa Birliyi ilə assosiativ saziş imzalayacağı haqda siyasi bəyanat verməsi çağırış edilib. Ölkənin ümumdünya ticarət təşkilatına üzvlüyü ilə bağlı 18 ildən çox davam edən danışıqlara son qoyması, bu quruma üzv olması tələbi də ortaya qoyulub. Azərbaycanın bu quruma indiyə kimi üzv olmasına səbəb oliqarxların inhisar maraqlarının nəzərə alınması olub, deyə Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli bildirib. Eyni zamanda Azərbaycandakı rejimin hakimliyi şəraitində ölkənin Avropaya tam inteqrasiya olunması mümkün sayılmayıb və islahatlara başlanması təklifi verilib. Biz nəzərə alırıq ki, Avropa Birliyi elə bir inteqrativ birlikdir ki, o üzvlərinin müstəqilliyini əlindən almadan, onlar istənilən vaxt oranı tərk edə bilirlər, istənilən müstəqil qərarlarını qəbul edə bilirlər, amma həmin üzvlərin inkişafına xidmət edir. Yəni, başqa birliklərdən bu fərqdir. Və nəhayət, ən vacibi Avropa Birliyi ilə inteqrasiya, xüsusən bu assosiativ sazişin imzalanması bizi həyatın ən müxtəlif sahələrində, vergidən, kömürükdən tutmuş, hətta kənd təsərrüfatında, bank işində, avtomobil yollarının tənzimlənməsində, qanunvericilikdə, seçkidə, məhkəmə sistemində, bütün sahələrdə, təhsildə, səhiyyədə, Avropa Birliyində bizim o can atdığımız yüksək standartlara bizi yaxınlaşdıracaq. Bax, ən vacibi budur. Və biz açıq burada bəyan edirik ki, biz bu seçimi eləyən zaman kiminsə xatirinə yox, kiməsə xoş gəlmək üçün yox, Azərbaycan xalqının daha yaxşı həyata yetişə bilməsi üçün bu seçimi eləyirik. Çünki bu prosesdən udacaq
bu prosesdən qalib gələcək, faydalanacaq əsas subyekt Azərbaycan xalqıdır. Natiqlər məsələnin təkcə bəyannamə qəbul olunması ilə tamamlanmadığını, növbəti addımların atılacağı anonsu veriblər. Bununla yanaşı rəsmi Bakıya Ukraynada baş verən hadisələr xatırladılaraq ölkəni həmin duruma salmaması çağırışı edilib.